Salamlayıram hamınızı. Həftənin 3-cü günü ən gözlədiyim gündür. Niyə? Çünki bugün İlqar bəyin evindəyik. Heç kimin yeməyini bəyənməyən, hərəyə bir söz atan, hərəyə bir əmma qoşan İlqar bəy görək bugün neyinəyəcək. Düz evinin qabağındadır, qalxırıq evə, neynəməyə, marketə getməyə. Hoş gəlmişsiniz, hoş gəlmişsiniz. Hoş gördük. Həmişə siz gələsiniz. Həmişə biz gələk. Bəli. Necəsiz? Çox sağ olun, yaxşıyam. Yata bilmişsiniz həyəcanla? Yox, inanın ki, çox belə həyəcan keçirdim. Mənim üçün bugün çox maraqlıdır. Bəli. Rəngli-rəngli də geyinmişsiniz. Gedirik marketə. Gedək. Siyahınız nəsə var belə yoxsa? Bəli, bəli, hazırlamışam, yazmışam onu. Ay, maşallah. Onda gedək vaxt itirmədən. Yaxşı. İlqar müəllim, yəni siyahı yazıb, bildiyiniz ssenari yazıb, iki vərəqli ssenari, bu ssenarilə giririk marketə, amma mən inanmıram ki, bu qədər şeyi 10 dəqiqəyə çatdırmaq olar. 10 dəqiqə vaxtınız var da, bilirsiniz. Bəli, bəli. 10 dəqiqəyə bunları çatdırırsınız almağa. Onda xalma düşəcəklər, çatdırmam yanda. Yox, xalınızdan düşmək. Nəyi ki, çatdırmadınız almağa, o ərzaqlarınız olmur və onlar da yoxsa, təbii ki, o yeməkləriniz yarımçıq qalır. Ona görə çatdırmaq zorundasınız. İnşallah. Siyahınız. Buyurun, siyahınız. Biraz da istəyirsiniz, mən araban Tərəvəzlər buradadır. Siz lazımsa tərəvəzləri götürək. Bir dənə onu alaq, buradan qayıdaq deyilmiş. Salam. Bir dənə bura gələrdiniz və vaxtımızdan gedirək bizim. Zəhmət olmaz. 3 dəqiqəniz gedib ya, bilirsiniz. Bildim, bir bildim. Ətlə, toyuqla ciyəri almağa 3 dəqiqəmiz gedib. 7 dəqiqə qalıb digərlərlə. Gəlin bu tərəfə. Duru yağ qaldı amma, yağları götürdük. Buradan götürdük. Vanil qaldı, çay. Evdə çay yoxdur. Var, öz qonuna ait gördü, o başqa çay. Çəkin xanım, tez son 10 saniyə, son 10 saniyə, 10 saniyəyə nə qədər yığa bildiniz, tez eyni konfetdən çəkin, bəsdir, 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 tez. Biraz tez eləyin, biraz tez eləyin, bax çatdırmırıq. Çörəklə lavaş təşkil edin, nə olur, təndi çörəyi qalır. Vaxtımız bitti, İlqar müəllim, vaxtımız bitti. Vaxtımız bitti. Mən sizə dedim, siyahı çox böyüdü. Düzdür, əsas şeyləri aldınız. Bəli. Qalanlar bilirsiniz nələr qaldı. Hansı ki masaya əlavə bəzək vermək istəyəcəyimiz. Xiyar turşusu, kələm. Onları hamısını almışam. Hamısını götürmüşsünüz. Onları açan götürmüşsünüz. Bir dənə sadəcə çörək problemi qaldı. Çörək qaldı bir dənə. Evdə çörək var. Evdə var ya, biraz boyaq çörək. O özümə ait para çörək. Hə, onları nə vaxt götürdünüz? Mən heç xəbərim yoxdur. Hamısını götürmüşəm. Ha, onda demək olar ki, vanillə kabartma tutdum. Onu da götürdüm. Onu da götürdüm. Nə qaldı burdan? Bir də çörəklə lavaş. Çörəklə lavaş qaldı. Bəli, onu götür, çıxar. Amma evə gedəndə mən evimizə qonaq hədiyyə kimi aşağı marketdən çörəklə lavaş alıb gələrəm. Hamısını çatdırdınız, aldınız amma. Bəli, bəli. Bəzi şeylər var idi, mən heç görməmişəm onları nə vaxt götürmüşsünüz. Elə bildim, onlar qaldı. Çörəyi də ki, daha söz verdim də, özüm evin yanındakı marketdən götürərəm. Tamam, Allah ürəyinizə gələr. Özüm aç qalmayın deyə. Mən belə xoşlayıram, belə eləmişəm. Yiyirsiniz, yiyin, yemirsiniz. Bu nə deməkdir? Bu nə deməkdir? Allah haqqı iş xoşuz dölü çıxın, gedin, özüm bax yiyərəm. Buyur. Oyun, o nədir ki? Oyun da əbi... Həyatda itirməyəsən, həyatda oyunu min dəfə itir.
Bunlar öyle böyle şeyler mi? Eliyim, iyiyim, ne olur. Ya Allah. Geldi çıktı. Oy. Ha, geldi çıktı, şükür Allah'a ama. İndi, yani yeri belirlemeyi vaxtdan gedir ha yani. Saat yarım içerisinde yeri belirlemeyi de var. Ona göre de yani çalışmayın hamısını yeri belirlesin. Buradan götürüp lazım olanları tez-tez işlemeye lazımdır. Ha, akşam gelip size ve 6 bazarda esas yemeği özünüz hazırlıyorsunuz. En çok ne hazırlıyorsunuz? Valla tez bazar görürüm çok azıkmış ama onda pomidor yumurta hazırlayacağım. Pomidor yumurta. Ama böyle tələsməyən vaxtda bozbaş pişirirəm, məsəl üçün küftə pişirirəm, baharda pişirirəm. Biraz. İndi bu ciyər qovurması pişirmişsiniz heç yoxsa birinci dəfə? Pişirmişəm, bəli, pişirmişəm. O, ən sevdiyim yeməkdir. İndi bilmirəm, onların bəyənməyi olacaq necə, onu yalan deyirəm, amma yalan pişirmişəm. Neçə dəqiqəsi gedib? Ay, çox ləngsiz ha. Demək olar ki, üçdə biri gedib. Əksər hissəsi hazırdır da təxminən, mən baxıram. 25 dəqiqəmiz gedib, 25 dəqiqəmiz gedib, amma elə heç nə yoxdur. Deyir yox. Adırın Gülsarı xanım 25 dəqiqə bilirsin nələr eləmişdir. Nələr eləmişdir. Həm əti bastırmışdı, toyuğu bastırmışdı, sozu hazırlamışdı, tortu qatırdı. Hələ əlavə bonus salat da hazırlamışdı xanım. Yadından çıxdı masaya vermədi. Qovurma demək olar ki, hazırdır, hə? Soğuz da hazırdır, prosto pişməlidir, hə? Bu da hazırdır. 15 dəqiqə vaxtı qalıb İlqar bəyin, amma şirniyyatı hazır deyil. Heç hələ başlamayıb da qovqaya qoymaq, başlamaq. Hələ masası qalıb, masanı hazırlamalıdır, əynini dəyişməlidir. Bütün bunları 15 dəqiqəyə sığdırmalıdır. Sığacaq. Susmaq razılıq əlamətidir, sığmayacaq. Yaxşı, hansını seçək? Birinci əsas. Masanı bəlkə eləyəsiniz, ya hansı əsasdır, masa, hansı olmasa da olar. Masanı tez düzəldim. Mən belə xoşlayıram, belə eləmişəm. Yiyirsiniz, yiyin, yemirsiniz. Bu nə deməkdir? Bu nə deməkdir? Allah haqqı iş xoşuz dönü, çıxın gedin, özüm bana yiyərəm. Böyle. Oyun o nədir ki? Oyun da bir daha. Həyatda itirməyəsən, həyatda oyunda min dəfə itir. Bunlar elə belə şeylərdir. Eləyir, deyir, ne olur. Ya Allah. Xoş gəlmişsiniz. Salam. Salam. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Gələn ayağa doğru olsun. Necəsiniz? Sağ olun, sağ olun, çox sağ olun. Salam. Salam, salam, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Salam, xoş gəlmişsiniz. Buyurun Gülsarı xanım, xoş gəlmişsiniz. Salam, buyurun. Öbür qonaqlar gəlməyib. İlqar bəy, mən sizin qonaqlarınıza xoş gəldiniz elədim. Qonaqlarınızı buyurun, siz də salamlayın. Yəni. Qonaqlarımı qapıda salamlamışam, bir daha xoş gəliblər. Həmişə belə xeyri məclislərə gəlsinlər. Allah canlarını sağ eləsin. Necə qarşılandınız? Yaxşı idi. Biraz İlqar müəllim həyəcanlıdır. Üzərindən bəllidir. Hə, çox yorulub deyəsən. Çox yorulub. Onu deyim ki, yəni çatdırmadığı şeylər var, onu indi söhbət prosesində deyəcəm. Yəni çox sinəsinə döyən iddialı İlqar müəllim nələrisə o da çatdırmadı. Bazarlığı çatdırdım. Bazarlığı çatdırdı. Bazarlığı çatdırdı, bişirməyə çatdırmadı. İndi danışacağıq onun da belə masasını ilk. Sözün açığına İlqar müəllim deyirdi, mən elə belə bəzəyi düzəy mənlik deyil. Süfrəsi normaldır. Normaldır. Daha pis gözləyirdin yəni. Hı-hı. Gözlədiyindən yaxşı çıxdı. Hə, əslində gözlədiyindən yaxşı çıxdı. İndi amma deyirsiniz çatdırmadığı şeylər var, görək də. Yeməklər çatıb da. Şirniyyatsız qoyacam sizi. Milçəklər də olmasa çox yaxşı olardı. Şirniyyatsız? Hə, bugün şirniyyatsız olacaqsınız, çünki şirniyyatı çatdırmadı.
qozlu peçeni hazırlayacaqdı. Çatdırmadı. Məlumdur ki, nəzərə... orada müəllim o xaldan düşəcək. Yox, xaldan düşəcək deyil. Əgər bir yeməyi pis hazırlayıbsa, orada xaldan düşür. Əgər ümumiyyətlə hazırlanmayıbsa, o sıfır sayılacaq. Ümumiyyətlə şirniyyata xal verilməyəcək. Masandakı bəyəndiniz. Gülsarə xanım, siz? Normal. Normal. Mən bundan da pis gözləyirdim əslində, amma... Əslində İlqar müəllimin ən çox ehtiyat elədiyi Samirə xanımdır ki, yəni Samirə xanım bugün gəlir, nə gəlir? Bizim Mehriban düşünənlər isə. Müdafiə mövqeyində dayanıb ki, Samirə deyəcək cavabını verəcəm, deyəcək cavabını verəcəm. Yəni o mövqedəyim. İndi yemək dadlı olandan sonra və yaxud da kips olandan sonra, yəni dediyim sözün üstündəyim, onda görə necə özüm müdafiə edəcəm. Amma masalısı bəyəndi. Sağ olsun. Zülfiyə xanım. Mən də girəndə yəni gözləmirdim. Yaxşıdır, səliqəli görünür. Yəni, bəy əlindən çıxıb da yəni bu. Amma nöqsanları var. Nöqsanlarını da deməyək ta. Yəni, nə deməyək? Bugün heç olmasa danışında bir gün qalıb. Və axırıncı gün sizin qalıb. Siz hələ susa gəlmişsiniz. Daha səliqəli qoya bilərdi. Məsələn, hamısı, məsələn, stəkanlar öz yerində olardı. Məsələn, çəngəl, qaşıqlar, səliqəli. İndi yəqin tələsik vaxta düşübdü. Sabah sizin gününüzdür. Sabah İlqar bəy sizə elə söz deyə bilər ki, yanıb tökülərsiniz ki, mən niyə sustum? Mənim də başıma gələcək. Yəqin mən də tələsikdə, bəlkə məndə belə alınar, amma yəni ən azından süfrə quranda diqqət eləmək lazımdır da, amma sən hamısı öz yeri yerində olsun, hamısı qarışıqdadır. Yəni İlqar bəy, siz hiss edirsiniz Zülfiyə xanımı ki, günə nisbətən bugün yəni danışır. Mən yığıram. Sabahı görərik. Sabahı görərik. Gülsarə xanım, sizə güvəndiyim dağlar, sizə də qar yağdı. Sizin gününüz keçib də, yəni arxayın rahat, xalınızı veriblər onsuz da. İndən belə nə kəsəndilər, nə artırandılar. Ona görə deyin gəlsin. Deyin. Nə xoşunuza gəlmədi, nə xoşunuza gəldi, nə deyəcəksiniz? Bu nəsə belə rumka, heç mənim xoşuma gəlmədi. Bu, bana elə gəlir ki, marojnyaza da yaxşıdır. Su üçün deyil. Mən də onu masaya düzəndə düşündüm ki, bu dondurma qabıdır, bakal deyil. İlqar bəy, qablar silinib. Bəli, bəli. Nə, toz var içində? Deyir, çay dəsmalıdır orada, bayaqdan axşamdan silinib, yenə silinib. Bu boyda heyət işləyir də burada, gedirlər, gəlirlər. Yox, bəyəmədim. Qablar elə bir şıqaqdan çıxıb. Yürür, əmin nə qədər olmasa, bir var, üç tərəf ama var, bir belə ört çəkmiş. Göstərin, bir dənə zəhmət olmasa. Siz qabları indi düzürsünüz. Qabları indi düzürsünüz, amma mən axşam da silmişəm. Ən azından siləndə onun üstündə eynənsə gərək örtərdiniz. Nə ilə örtün? Burada yer var. Valla, silinib deyəndə baxın da, salvetkanı heç nəyə vurmamışam ki. Mən yalan danışıram da. Nə bilim. Yəni, bu üç gündə hələ bir olmamışdı ki, hamı salfet, oyun başlamamış salfetkalarla. Qablarımı silir. Hamı həşir qatıb qablarını silir. Mən dedim də düşmənim buradadır mən. Düşmənim deyəndə, amma göz qabağında da İlqar bəy, baxın. Mən nə deyirəm? O mənliyə olan bir şey deyil ki. Yaxşı başladıq, hə İlqar bəy? Evə yoxdur, hayır. Onda elə isə siz gedin. Yeməyimiz bugün menüda toyuq sozudur, ciyər qovurmasıdır. Bir də qozlu peçeni olacaqdır, olmadı. O xəyali olacaq da, xəyali. Təsəvvür eləyək. Onda iki dənə yeməyimiz var da. İki yeməyimiz var. Hansından başlayırıq birinci? Birinci toyuq soğudun gətirin. Onda gedin siz gətirin. Gətirin. Biz də söhbət eləyək. Şimdi deyirəm, hamını yıxıl sürüyürsünüz, bəs nə eləyək? İlqar bəy, salfetkanı bol eləyin. Hələ silinmə prosesi getir. Gülsarı xanım, sizdə də toyuq soğuzuydu. Bugün də İlqar bəy də toyuq soğuzu hazırlayıb. Sizdə demişdi bir acıdır, bir də kartof formasını itirib, hə? Yoxsa sizdə deyildi o? Sizdə idi, kartof formasını itirib, əzələyib. İndi görək müqayisə eləyək iki toyuq soğusu. Bir də mən buna baxdım, indi gözümə dəydi. Bu grafinkanın, aha bir dəqiqə siz onu yoxlayın, görək o tozdur, ləkədir, yoxsa bu ətrafı bir dənə silin. Tozdur, yox, kompotun köpüyüdür, yoxsa nə? Hə, onda bu toz deyil, suyun ərpidir qıraqlarına yapışır. Dünənkindən yaxşıdır. Hə, Gülsarı xanımın yeməyindən yaxşıdır. Bəli.
Gülsar xanım eşitdi. Dadına bax elə sonra danış. Görüntü yox, dadına hələ keçməmişik. Hələ ki kartuşkalarda əziklik var, amma göyərtin rənginə baxanda yaxşıdır. Kartuşkanın zəif əkirlərdə fermerlər bizə. Dünən Gülsar xanım bir də zəif əkməmişdilər, güclüsüzdə kartuşlar bizdə güclü. Bəhanəyə bax, bizdə zəif əkiblər. Yeməyin görüntüsündən mən narahat eləyim. İçinə pomidor vurmuşsun siz? Əlbəttə. Soğuz. Pomidorun dənə bu qabıqları soyulur. Yeməyə pomidor vuranda qabıqları soyulmalıdır ən azından. Bir də bu göyərtilərin çubuqlarına baxın. O biraz balaca-balaca doğransaydı daha səliqəli görünür. Bizə günah məndədir. Niyə sizə o göyərtini ora mən verirəm, təqdim edirəm ki, o sizə vitamindir. Harda görmüşsünüz vitamin? Qupquru qurumusuz. Vitamin şeylər yenə əmələ gəlin də. Mən işimə görə artıq qalmalıyam, o heç. Amma ki, bunu belə tökürsənsə ən azından, heç deyilsə bu bir dənə ləçəyini, 3-4 dənəsini qırıb ata bilərdiniz də. Yəni, doğrayanda bir dənə əlimi də vururam, bax bu çubuqlar. Valla, mən sizə göstərirəm, internetdən nümunə görəm, belə olmalıdır. Yaxşı, göyərtini keçdim, amma pomidorun qabığı keçilməz bir şeydir. Niyə mənə keçilməlidir? Siz mənə keçdiniz. Bir dəqiqə, niyə? Ona görə ki, ən azından mən kişi xeylağıyam da, yəni xanım deyirəm ki, bütün gün mətbəxt olam. Kişi xeylağısınsa iddia eləyib bu verişə qatılmışsa fərqi yoxdur. Yox, verişə xoşum gəlibdir, onu demək, marağım var. Onsuz seriallarda çəkilən bir həvəskar insan kimi, bu da marağımı çəkdi, çəkildim, ona deməkdir. Onda pomidorun qabığını soymamalıyam. Yox, mən belə xoşlayıram, belə eləmişəm. Yiyirsiniz, yiyin, yemirsiniz, salatla yiyin. Qar müəllimin doğrudur o cür deməyimiz. Bəli. Biz iradımızı bildirməliyik. Yox, yox, mən xoşlamıram belə səfirətlər, qabıq, mabıq, o nə deməkdir? Yox, mən indi İlqar bəy, yeməyi qoyaq bir qırağa, mən... Ola haqsız iradlarda qəbul eləmirəm heç birində. Yeməyim dadsız olsa, əlimin düz olmasa deyin, hə. Cəmaat var, kişilər var, durub oradan dəm saniyi qoymur, hə. Yoldaşlı bezdə azdırma, çay gətir, hə. Buna nədir sözü? Ev yiyəsi kimi münasibəsi necə? Ev yiyəsisiniz, burası sakit danışmalısınız. Çünki haqsız irad bildirdiniz. Haqlı oldu, olmadı. Bizə də irad bildirdiniz. Biz nəsə dedik? Dünən neçə dəfə Fəhlə xanım dedi ki, sənə xanım əsəbləşə bilərsinizmi? Mən də əsəbləşərdim. Ancaq evində heç kim qonağa ixtiyarı yoxdur ki, artıq əsək nəsə desin. Yemin çıxın gedin. O bir oyundur. Hələ yeməyə bir qabağınızı çəkin, baxın, bayaqdan boş-boş baxacaq. Bu nə deməkdir? Bu nə deməkdir? Ona da baxacaq. Allah haqqı iş xoşuz dönü çıxın gedin, özüm bax yiyərəm. Buyur. Yox, əstəbura döyməsini, ona demək ki, qadına əl qaldırar ki. Dahi mütəfəkkirimiz Ədimimiz Hüseyin Zavid bilirsiniz nə deyir? Nə deyir? Deyir, qadın gülərsə bəşəriyyət güləcək, sürüklənən bəşəriyyət qadınla yüksələcək. Qadınlar bizim başımızın tacı deyilə ki, olar. Buyur, Samirə. Yeməkdə nə çatır, nə çatmır? Bu, suyun içində olan yeməkdir də, yəni sulu bir yeməkdir. Qızartma olsaydı, ola bilər qazın xodu çox olsun, üstü qızarsın, çi qalsın, amma içi çiydir. Bilməm, sizdə də hamısında elə oldu, yoxsa yox. Suyun içində idisə, özdə bu, yəni ev toyuğu deyil də, tez bişməli idi. Ümumiyyətlə, ətin dadına heç baxmamışam. Hə, də baxanda içi çiydir. Ay xanım, nə oldu elə o dünəyində kavabda sizə çiğ ətlər gəlmişdir? Yox, qanı var idi axı, içində qan var idi, ona görə mən... Gəl, baxdır, bir dəmi qalışı, gələ, bax, sən daxtı və həmkə elə şeylər çək, tükələrə baxsana. Bir dəqiqə üzr istəyirəm. İlqar bəy, siz özünüz də bir çəkin bir kartofdan ətdən, yəni özünüz yeməmiş onun görünüşü ilə qiymət verilməsində bir dadına baxın. Hələ yemək edir ki, boğazımdan, hələ hirstayla mı iradlar? Hirstənmədən bir yiyin, bəlkə düz irad bildirirlər siz səhv mövqədəsiniz, səhv müdafiədəsiniz. Bir dadına baxın. Baxacam, dəqiqə baxacam, niyə baxmıram? Və bir dənə baxın, görün ki, başqasının evində bu kartofu yesəydiniz, nə deyərdiniz? İnsafla, ədalətlə. Thank you.
İlqar bəy, siz özünüz də bir çəkin bir kartofdan, ətdən. Yəni özünüz yeməmiş, onun görünüşü ilə qiymət verilməsi. Bir dadına baxın. Hələ yemək gedir ki, boğazına, hələ hiss tanımıram. Hisslənmədən bir yeyin, bəlkə düz irad bildirirlər siz. Səhv mövqedəsiniz, səhv müdafiədəsiniz. Bir dadına baxın. Baxacağam, bir dəqiqə baxacağam, niyə baxmıram? Və bir dənə baxın görün ki, başqasının evində bu kartofu yesəydiniz nə deyərdiniz? İnsafla, ədalətlə. Allah. Yəni siz özünüz kartofu kəsəndə görmədiniz ki, güclə kəsildi, bəlkə. Xəyalı xanım, nədənsə, yox, bayaq əriyi vaxana deyirsən ki, marojuna kimi axıbdı, biraz dik duran kartofu deyirsən belədir. Ya yoxsa nə olur? Kartof niyə dik dursun ki? Hə? Kartof niyə? Çünki qalxıb ayağa özünü müdafiə eləməlidir qonaqlardan. Burdan da bəllidir də kartofun çiy olduğu bəllidir. Burası belə bir rəngdir. Vallahi yalan deyil. Bax, elə qəşəng də rahat gedir. Siz yeməyi zad görməmisiniz, ona görə. Kartofun bərk olduğunu qəbul eləmirsiniz. Yo, yo, yo. Duzsuz və bərk. Hə? Duzsuz və bərk. Bizə, yo, tam duzsuz deyənməli. Bir az duz eləm ki, az. Biz niyə? Çünki bura sürənəyə qoy. Hələ öz övqünə görə ağızlarına görə qatır. Yəni, yeməkdə duz yoxdur. Sürüşür kartof. Hüsnün bəxtiniz elə olsun. Mən elə qəşə çıxdım. Bura bax, bax bura baxın. Kamera çəksin bax. Dik. Dik. Ağzı ilə belə. Qaşıq dik eləmədi. Ya ağzı ilə deyir dik. Ay xanım, yəni bax. Dik. Biz sizin səsinizdən öz səsimizi çatdıra bilmirik tamaşaçılara. Hə, imkan vermir. Çünki haqsız səslərdir. Bax, yaxşı, bu soğan bu qızarmalıdır da, bu ən azından qovru. Ay Allah sənə. Qızarsın, yansın tam. Hazır. Mən əlimlə götürəcəyəm bu. Bu soğan vidinə baxım. Valla qızım, bunun tamını alsam soğan dadı gələcək. Zülfiyə xanım, sizə xoşdur bu qonaqpərvərliyi, bu yeməyi. Bir danışanda səsiniz süfrəni görəndə, süfrəni görəndə baxdım, dedim, hə, bir kişi xeylağ üçün çox əla süfrə hazırlayıb, yəni belə səy göstərib də nəsə bir şeylər hazırlamağa. Yeməyinə də baxanda xoşuma gəldi. Gördüm ki, hə, doğrudan da, hə, görünüşü yaxşıdır. Bəs qaldı, kartof bərk deyil sizcə? Amma mən nazik kartoşka götürdüm deyə, o pişmişdi. Ay, yəni, o biraz qalın doğru. Qalınları düzdür. Hə. Elə görüntüsündən bilinir ki, çiydi. Mən nazik kartoşka götürmüşdüm. Bilmiyim. Hə, pişmişdi. Amma toyuqda o qədər çiylik hiss eləmədim. Yəni, göründüyü kimi yemişəm. Düzgün adam yemişəm, yəni, yeməyə üstünlük verərdi, onu çıxardardı ortalığa. Yəni, bunlara ehtiyac yox idi, mənə elə gəlir. Yəni, ehtiyac oldu, amma siz masaya eləşəkmi birinci masanın gözəlliyindən danışdınız? Xoşumuza gəldi, amma əsas yemək də axı, yeməyə çıxartmaq çünki lazımdır. Çünki İlqar bəy özü deyirdi çünki ki, çünki vaxtını buna ayırıb. Mən yeməklərimi siz şey eləyərsiniz, mən qabı belə qoydum, belə elədim, masam pis oldusa, ona mən irad bildirməyin. Onu özü demişdi, amma masa yeməkdən... Siz pəndir çörəkdən yiyin, pəndir çörəkdən yiyin. Pəndir yiyin, qarnınız doyacaq. Üstündən nə su için İlqar bəyin dediklərindən sonra. İlqar bəy, bəli. Şirniyyatınız da yoxdur. Bəli. Bu yeməyi də bəyənməsələr, iştirakçılar da sizin kimi birinci olduğu üçün evə gedib qayğanaq pişirib yeyəsə olacaq. Əfsanlar sağ ol. Hı? Niyə bayaqdan baxıram, yiyib əzirəm. Nəyim, peyniri? Turşu xiyar, adi xiyar. Yoxsa, yəni o var ki, yemişsiniz, olmasa nə yiyirdiniz? Bu məcbur yeyirik, dəsində yemək yeməli idik. Ay xanım, mən hazır cavab adamım. Biz əslində yemək yeməliyik, turşu xiyarı yox. Lakin yeməkdən, birinci görünüşünə baxın, görünüş. Mən yenə deyəcəm, İlqar bəy başlayacaq ki, yox, soğan deməyəcəm. Qabı? Yox. Hələ qaşıqdan bəllidir də bunun. Nə olub qaşıq? Baxın, baxın, baxın. Baxın, sizin kəfinə baxın. Ay Allah, siz ciyari, də baxın. Ay bala, o ciyərin xalları deyir, sən elə ciyər... Yox, ciyərin xalı belə olmur. Nətər o? Bir dənə əlisin oradan kəfi götür də göstər. Ümumidə hoqqa çıxartmayırsan ümumi qabda. Hoqqa çıxartmıram, olanı deyirəm. Bala, payıbı qoy qabağımı orada əl. Mən o bişməmiş ciyəri yiyə bilmərəm. Mən bildiyimə görə Xəyli xanım. Siz yiyin. Hə, bax, Xəyli xanımı çəkin zəhmət olmasın. Ciyəri bir yaqdan belə eləyir. Nəyə? Ciyər elə pişməli, yox, şey olmalı. Danışsınlar, mən axırda deyəcəm. Şey, mənim çəngəlim yoxdur. Zəhmət olmasa. Qabla bir yerdə götürdüz, apardınız. Hə, çəngəl verərim. Fikirləşirəm, o tavanın içərisində belə qızartsaydı daha yaxşı olardı, ciyəri qızardırsan. Kartofdan ayrı-ayrı. Ciyər qovurmasının suyu olmur axı, İlqar bəy. Olur.
Hara getdi? Samirə xanım hara getdi? Ürəyi bulandı. Hə, ürəyi bulandı, paraxilən klinikaya da müalicəyə. Orada nə var? Zəhərlənər. Zəhərlənmədi, dadından ürəyi bulandı, öküdü. Onların hamısı aktyorluqdur, aktrisa, fasondur. Üzürləyirsə, bəliyim. Nədən oldu bu? Ciyərin tamınla. Gelin qəssab verin məhkəməyə. Yox. Gelin ciyərin daş kimi. Əlinizə sağlıq, İlqar müəllim. Amma mən təsəvvür elədiyim, yəni ciyər qovurması deyil, bu ciyər sozu olubdur. Doğrudan da bax, həm də yəni bax sulu olmağı. Deyək ki, sozu da qəbul eləyərik. Bu qədər şeysə, bax bu baxanda yox, kamera çəksə, baxım sudumursan yağdır. Yox, sozu da qəbul eləyərik. Sozu da qəbul eləyərik. Yəni olsun, bəlkə adını bilməmisiniz, ciyər sozu da deyə bilərdik. Daş kimi idi. Mən ən balaca ciyəri götürdüm. Bay güclə uddum onu. Ciyər qovurmasında heç ciyər də bu qədər olmur, kartof da bu qədər olmur. Ən azından mən qovurub qoymamışam. Əslində bir qazan toy axşamları ciyər axşamı olur. Kartoşka ilə ciyəri eləyirlər nə qədər. Kartoşkanı ayrıca qızardırlar, sonra qatırlar həmin o qovrulmuş ciyəri. Bir şey də deyim. Bir şey də deyim. Pörtləmə deyirlər ki, hamıya çatsın. Hada pörtləmə. İndi burada 4 nəfərik, biraz oldu bəs. Mən görmüşəm ki, bu ciyəri alanda bunun üstün plyonkası soyulur, sonra doğranır. Ciyərin üstündə plyonka olur axı. Bura bu gönlə gətirir. Dəli kimi bir şey. Bu o soyulmuyor. Soymadığına görə də bu qədər bərkdir. Nə soyulmuyor? İlqar bəy, onlar sizin qonaqpərvərliyinizə də qiymət verəcəkləri, yəni onu da nəzərə alacaqlar. Heç hamısı sıfır xal versə nə olacaq? Mənim üçün, bu heç nə, büyüsün. Nə olsa oyundur lan, oyundur, bu nədir ki? Oyundur, əbi. Həyatda itirməyirsən, həyatda, oyunda min dəfə itir. Həyatda itirmə, həyatda şükür qazanmışam. Bunlar elə belə şeylərdir. Eləyir, yiyir, nəsə olsun. Yox, belə bir şey itirmişəm mən. Şirniyyatımız da yoxdur ki, üçüncü yeməyə keçək. Şirniyyatımız yoxdur, zaten şirniyyat həvəz eləyən. Mən siz nə eləyəcəm? Qəşə indi bunları yığışdırıb səliqəyəm. Biraz siz söhbət eləyər sonra azda, diskusiya, mən yığıb söyləyəsiniz. Meyvə indi düzmüşəm, meyvə gətirir, soyuq qovaqları qulluq eləyəcəm. Alın da sürpriz eləyəcəm, deyək, neyək? Meyvə menyumuzda yoxdur, o əlavədir. Hə, o mən eləmişəm özünə. Eləyirsinizsə, hə, eləyə bilərsiniz. Amma ki, o meyvəyə qiymət verilməyəcək, yəni, çünki o meyvə menyumdur. Verilməyəcək, onda şey dizdirmirəm bunlar, lazım yox. Ondan sonra qonşularınıza da paylayaram, gələ boş qablarını almışam, qaytararam, biri hörmət qazanır. Eləyə bilərsiniz, yəni demək istəyir ki, onu... Yox, düşmür iş bunlara, meyvə də düşmür. Qonaqpərvərliyi görürsünüz də, buna kürür istəyir. Çünki vaxt, ona qiymət vermirsiniz. Onda siz qablarınızı yığışdırın, əyləncəyə keçək. Yəni, bu boyda agresiyadan sonra görə əyləndirə biləcəksiniz. İlqar bəy, onu eləmişəm, bunu eləmişəm, qiymət vermişsiniz, deyəndə ki, yaxşı eləyərdiniz, qalib olardınız. Kim deyir yaxşı eləməmişəm? Yəni... Siz bütün gün çəkilişlərdə orada doğrusu yemək dadı nədir bilmirsiniz, ağız dadı zətirmək sağlıq. Yox, çox da gözəl bilirəm, çox da gözəl hazırlayıram. Heç razı verəm, hayf mənim o itirdiyim günlərə. Hayf itirdiyim günlərə, deyəndə ki, sabah hələ biri də qalıb, gəlməyəcəksiniz sabah kina. Zülfiyyə xanım. Yəqin belə görünür ki, yəqin ki, hayf deyirsən, yəqin gəlməz. Hayf deyirsən, deyirsən, sabahki günün də hayf eləməz. Çətinə öz gününə qədər çatmaq idi, hə? Yəqin, elə görünür. İndi əyləncəsi olacaq. Bəlkə əyləncə... Əylənmə həvəsindəsi zübiyyət. Valla, heç həvəsində deyiləm, bəlkə əyləncəsi gözəl ola, biraz bizim də bu... Abadan çıxasın. Belə düzü tamam ruhdan düşdük. Bu oyun niyə belə oldu? İlqar bəy, deyirsiniz ki, heyf itirdiyim günlərə, sabah hələ bir günümüz qalıb, qatılmaq fikrində deyilsiniz? Qatılardım da, oyuna girmişəm, axıra qədər oynamalıyım. Elə şey, qız bebi zat öləmə qatıb gizlənəm. O nə demək? Burası da gəlib, amma indi görəsiz də, heç bir münasibət zat bilmir, sakitsə duracaq. Eləcə, hə, belə, elə, özü də görəsiz. Çünki o təmiz həvəsi öldürdü də adamda. Siz birinci gündən elə deyirdiniz ki, sakit dayanacağım, amma... Mən haqsız şey gözləmirdim sizlərdən. Ən azından düşünməliyiz ki, bu iş adamıdır, bu tək insandır. Haqlı nədir? Haqlı odur ki, siz gözəl pişirmişsiniz. Budur, haqlı. Mən fakt özüm də yedim. Özüm yeməsin, deyərdiniz ki, amma özün yemirsən, bizə nə yedin? Kiməz qatığına mı deyildir, ayranı turş deyər ki? Elə deyil. Mən haqqırım, bunu götürürüm. Bu qalsa yoxsa götürürüm?
Yaxşı. Amma da biraz başınızı qatın. İndi biraz istəyirəm aqressiv olan deyirəm, heç verəmirəm, amma meyvədə düzəldirəm. Səbir olun. Yaxşı. Ən azından biraz onu qulluq edeyim sizə. Biraz yumşaqlıq qataq da ortaya. Elə ən yaxşısı mədəni surətdə hirslənmədən desəydi ki, xoş gəldiniz, gedin məsələn də. O heç hirslənmə, özü də hirsləndirmə. Onu desəydi ondan yaxşı idi. Vallahi yox, çox. Hə, o idi, amma yəni heç özünü də hirsləndirməzdi belə. Vallahi deyər ki, minnət də minnət alacağam. Sizə görə qaldım, sizə görə bişirdim. Heyf günümə. Hə, yox, düzgün hərəkət deyil. Yəni qonağa fikirləşmək lazımdır. Bu sizin verdiyiniz hallara nə dərəcə təsir edəcək? Onun da rolu olacaq. Yəni, çox olacaq, yoxsa? Şirniyyət olmadı. Amma bizim meyvə ilə başımızı biraz qataq. Əyləncə bəs? Əyləncə olacaq, deyə, qoy bildirim, alacaq. Əyləncəmiz gəldi. Deməli, əyləncəmiz nədən ibarətdir? Mən sizə deyim. Mən yəni yaşımın elə bir vaxtı ki, durub rəqs eləyə bilmərəm, səsim yoxdur ki, mahnı oxuyam. Mən filoloq olduğuma görə şeirlər yazıram. Yəni tələbə vaxtından İnstitutun qəzetində çıxıb, onu sizə sübut üçün göstərirəm. Bir-bir yəni kimsə inanmasa baxa bilər. İlqar İlkin təxərrüsüm, hələ birinci kurs tələbə filologiya fakültəsindən. Sonra, indi o şeiri özüm əzbərdən də deyəcəm yazdığıma görə, indi bəyənərsiz bəyəmə. Bax, onu görsünüz, mənəm. Görsünüz, hamısı şeirlərim də çıxıb qəzetlərdə. Yəni, mən yalandan demirəm. Yox, sizdən sübut gözləyən, tələb eləyən də yoxdur. Mən hər şeyim, mən detektiv əsərlər yazıram. Sadəcə olaraq indi kitab alan oxuyan yoxdur. Yazıram, qoyuram, ressenarilər yazıram mən. Əyləncəmiz şeirdir. Şeirdir, bəli. Qoyun birinci şeirimdən deyim. Bilmirəm, indi bəyənərsiniz, şeirə qiymət verirsiniz ya yox. İndi hərənin öz fikri var da. İcazə verirsiniz, deyim. Bu dünyaya baxdıqca dönüb baxmağım gəlir. Bütün ərlikləri söküb atmağım gəlir. Yaxşını pis eyləyən, vetsizi isə ucaldan, həyat həqiqətini gör-gör edib qazıyan, bu dünyaya baxdıqca dönüb baxmağım gəlir. Dünya, cahan, kainat, eyni söz olsa belə, hərəsində bir baxış, hərəsində bir duyum, insanları ucaldan lazım gəlsə indirən, bütün qəza qədəri silib atmağım gəlir. Bu dünyaya baxdıqca dönüb baxmağım gəlir. Həqiqət kürsünə güclə çəkilsək belə, yaxamızı qaçırmaq, qaçırmaq istəyirik. Desələr, yalan gəlir, əylərik biz onda. Yalana sitayişi silib atmağım gəlir. Bu dünyaya baxdıqca dönüb baxmağım gəlir. Çox fikrə getmə, İlqar, gücün qələmə çatır. Sənin şeirlərinlə dünya dəyişməyəcək. Hərdən fikirləşəndə sənə yazığım gəlir. Bu dünyaya baxdıqca dönüb baxmağım gəlir. Gözəl şeir. Onu heç bir yəni, fikir bildirə bilmərəm. Yəni, əyləncə qulaq astıqda, belə deyil. Əyləndin mi? Əslində, qələm əhli, məsələn, belə gözləməzdim. Yəni, qələm əhlindən bu cür yəni, münasibəti heç cür gözləməzdim. Siz meyvəni doğrayın, biz də bir-bir gedək səs verməyə. Deməli, İlqar bəyin yeməklərinə qiymət vermək istəyirəm. Birincisi, sos, toyuq sosu. Kartofa bərk idi, bişməmişdi. Toyuq da duzsuz idi, yarbayarı kəsəcəm. Çünki yəni, yemək olardı belə, amma gözəldir. Sosa verdiyim qiymət 5. Sosdakı ümumiyyətlə dadlı deyildi. Əti çiğ qalmışdı, kartofu çiğ qalmışdı. Üstündə pomidorların qabıqları qalmışdı, göyərtini, o heç onu demirəm. Soğanlar da çiğ idi, yəni ümumiyyətlə dadına, demək olar, bir dənə kartofun dadına baxdım, duzu da az idi, bəyənmədim. Və verəcəyim bal 1. Toyuq sosu heç tamlı deyildi, ümumiyyətlə kartofu pişməmişdi. Ətidəki vabşi tam deyilən şey yox idi. Dünən çox şey, biraz bildirdi mənim sosumu, ancaq heç belə yağı yox idi, kartof pişməmişdi. Ümumiyyətlə, çox tamsız idi. Verəcəyim bal 2. Süfrəyə gələndə yaxşı idi. Yəni, görünüşü pis deyildi. Düzdür, biraz kartoşkalarında əziklik var idi, amma yəni, şux görünürdü. Amma dadına gəlsək,
kartuşkası pişməmişdi. Toyuğu da, yəni mən nazik yerindən götürdüm, pişmişdi düzdü. İradlarını bildirdilər iştirakçılar ki, çiğ idi, ola bilər, bəli. Amma yəni dadını o qədər də deyim ki, pis idi, yox, pis deyildi. Nəziyyət çəkmişdi, məsələn, pis deyildi. Əziyyətini qiymətləndirməyə görə verəcəyim bal. İkinci yemək ciyər qovurması deyərdim, amma qovurma deyildi. Suluydu əməlli başdı, böyük-böyük doğranmış ciyərlər, ciyər sosu. Heç bəyənmədim. Zaten pişirəndə də o ciyər qaynadıqca onun iyi çıxırdı, artıq onun iyi mən vurmuşdu. Bir də ona görə heç yiyə bilmədim. Ona görə də sadəcə əməyə hörmət ki, əziyyət çəkib, vaxt sərf eləyib. Ona görə də ciyər qovurmasına, ciyər sosuna verdiyim qiymət 2. Ciyər haqqında ürəyim bulandı. Yəni bildiyin ödüm ağzıma gəldi, o dərəcədə bir şeydir. Həqiqətən ciyərin üstün qabıqları üstündə qalmışdı. O dərəcədə danışmağı ilə, özünü o qədər güvənli hesab eləyib, özünü müdafiə eləməyi ilə ortalığa çıxmağı üst-üstə gəlmir. Və verəcəyim bal təbii ki, yenə də 1. Ciyər haqqında fikrim oldu ki, ciyər vabşi ümumiyyətlə bərk idi, heç pişməmişdi. Kartofu da yenə onu kəmi pişməmişdi, ümumiyyətlə ciyər. Ciyarı demək olar ki, sos fasonu pişirmişdi. Elə bir ciyər hələ mən ilk dəfə idi ki, görürdüm. Ciyara da verəcəyim bal. Ciyər qovurması deyildi o. O ciyər sosu desəydi, ondan yaxşı idi. Yəni, qovurma ilə heç əlaqəsi yox idi. Biz görmüşük ciyər gözəl qovurallar, kartuşka adilini, yəni qızardılıb qatılır ona. O qovurma ilə əlaqəsi yox idi. Ciyər sosu idi. Yəni görüntüsü də pis idi. Dadı da pis idi. Ciyər heç bişməmişdi, kartuşka bişməmişdi. Heç bəyənmədim, yəni ciyər qovurmasını. Yenə də səy göstərmişdi, əziyyət çəkmişdi. Amma sosla əlaqələndirsək, ona verəcəyim bal 2. Əyləncəsinə gəldi də, şeir yazıb, əllərinə sağlıq. Yəni, əyləndirmədi. Üstəlik də mən yeməklərindən onun davranışına görə xalları çıxmaq istəmədim. Əyləncəsində çıxıram o xalları. Münasibəti, davranışı, qonaqpərvərliyi ən azından hamı xanımdır, bir bəydir, bəyin bir xanımla münasibəti, rəftarı, davranışı heç xoşuma gəlmədi. Ona görə də əyləncəsi qarışıq, münasibətini də ona qatıram. 1. Əylənmədim. Necə əylənmədim? Çünki əyləncə nəsə oyun oynaya bilərdi. Gülsarə xanımın düzdür əyləncəsini bəyənmişdim, amma sırf ona iradə oldu ki, yəni özün nəsə eləyərdin. Bunun düzdür, özü nəyisə elədi, amma biz əylənmədik. Bilməm, indi o qədər əsəbdən soraydı. Biraz düzdür, qulaqlarımız şeir eşitdi, sağ olsun. İlk girişdə normal qarşıladı bizi, ancaq sonra stolun başında çox belə qonağa yaraşmayan qədər bizi qarşıladı. Mən hələ ilk dəfədir ki, hansısa yerdə görürəm ki, qonaq belə qarşılana. Belə bir şeydən ilk dəfə qarşılaşdım mən. O qədər bizi qanımızı qaraltdı ki, əyləncə də şeir idi. Şeirin sözləri, mənaları yaxşı idi, ancaq belə heç əylənmədik. Çünki əylənməyə həvəs olmadı. Verəcəyim bal əyləncəyə də ki. Artıq masada da, yəni bizi çox acıladı. İradlarımıza, o, türklər demişən, tepkisi çox yaxşı olmadı. Yəni aqressiv davrandı bizlə. Qadınlıydıq. Ən azından bizlə nəzakətli davrana bilərdi. Yəni o abu hava bizdə bu əyləncə yəni xoş olmadı da, əylənə bilmədik. Yəni yaxşı abu hava olsaydı, o şeirdən zövq ala bilərdik. Yəni ona görə də əyləncəsinə də 1. Necə Zilqar bəy? Şöyələyəm. Hamı gedəndən sonra. Yaxşı, mənim şəkələm. Yani siz dediniz, bayaq yemək hazırlığı hazırlı ki, yoxşuna sahib müdafiə edirəm. Yəni, bu dərəcədə müdafiə edəcəyə bizi düşünmürdü. Olur. Yani sizcə haqsız deyirdilər, deyirdilər. Evet, evet. Yani, ciyər həqiqətən bərk idi. Kartof da bərk idi.
demesinler. Ben dedim de yaraklarım dedim, kendim tekrar. Ama indi sizin orada o agresiyanızı saxlaya bilməməyiniz sizin xallarınıza çox böyük təsir edəcək. Şeylərsin də oyunda xalı gör qazanmayın. Nə qədər oyunda azart olmalıdır ən azından ki, mən qalib gəlim, burada uduş var, hədiyə var. Niyə udmaq istəməzdiniz? İstəməzdiniz? Sizi bir ucqar deyir. Adı da göstərsinlər. Yox. Ben de görmeseler yaxşı. Onda biz sizinle sağolaşırıq, elə görməyəcəklər ona qədər. Biz sizinle sağolaşırıq, sabah Zülfiyyə xanımın evində qonağıq. Zülfiyyə xanımın üçüncü gün biraz səsi çıxdı, sabah yəqin tam səsi çıxdı. Zülfiyyə xanımın səsi çıxdı, sabah da mən səsini çıxardım, onu görəcəyim inşallah. Sabah görüşürük, sabah son günümüzdür, sonra da final günümüz olacaq. Sağ olun, sabah Zülfiyyə xanımın evində görüşürük. Mən genə deyirəm, gözləyirdim özümə qarşı irad və mən amma bu dərəcədə haqsız irad gözləmirdim. Hətta aparıcının özündən belə mənə deyir ki, otağa məcək. Özü də fark görür ki, bu biz bir çəkilişdəyik, biz tək burada deyik, kamera arxasında görünməyən heyət var. O insanlardır, qapını açırlar, pəncərəni açırlar, elə yerlər var ki, məsələn, biz ora örtü örtürük, örtü götürülür, istər-istəməz iki tərəfli çəkiliş üçün. Onu mən əvvəl dedim ki, Xəyala xanım, belə iradlar haqsızdır. Üzümüzə gülüb, hə, belə iradlar olmayacaq, ama efədə verişlərində o milçək belə keçdi. Gəlin ki, sabah mənim evimə görsən, burada milçək tapa bilərsən. Axı, səhər tezdən burada milçək olmayıb. Lazım olmayan aynalar açıldı istiliyə görə, bir də ki, kameralar görüntüləri mükəmməl götürə bilsin deyə. Orada mənim günahım nədir ki? Səhər tezdən durub mənim lazım, kolları silmişəm, hər bir yer silmişəm ki, emin həmən üçün, gün üçün təmizlik olsun.